2016-cı ildə Azərbaycanda qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurası 556 təşkilatın layihəsini maliyyələşdirib. Bu barədə şuranın sədri Azay Quliyev məlumat verib, bildirib ki, ötən il 9 qeyri-hökumət təşkilatının hesabından həbs götürülüb, 8-nə qarşı açılan cinayət işi və yaxud vergi orqanları tərəfindən başlanan istintaq əməliyyat işlərinə son qoyulub. Bir qurum haqqında başlanan cinayət işi dayandırılıb. 2016-cı ildə qeyri-hökumət təşkilatları hökumət dialoqunun nəticəsi olaraq xarici donorların qrant vermə proseduru ölkə prezidentinin qərarı ilə sadələşdirilib və vahid pəncərə sistemi tətbiq edilib. Vahid pəncərə sistemi Azərbaycanda bir yenilikdir və düşünün ki, indiyə qədər əgər donor institutları fəaliyyətlərini tənzimləmək üçün bir neçə dövlət qurumları müraciət edirlərsə, indi təsəvvür verin ki, qısa müddət ərzində Ədliyyə Nazirliyinə donor müraciət edəcəkdir. Ədliyyə Naziri bir gün ərzində sənədlərə baxıb, onun müvafiq qaydada rəy verilməsi ilə bağlı, yəni iqtisadi məqsədə, maliyyə məqsədə müvafiqliklə bağlı rəyin verilməsi ilə bağlı Maliyyə Nazirliyinə müraciət edəcəkdir. Və 7 gün ərzində Maliyyə Nazirliyi buna münasibət bildirib, öz təklifini verəcəkdir. Biz ilk dəfədir ki, çağrı mərkəzi sistemi yaratmışıq, qeyri-hökumət təşkilatlarının bütün problemlərini və onların üzləşdiyi çətinlikləri və hər hansı bir neqativ halları yerindəcə müəyyən etmək üçün istənilən qeyri-hökumət təşkilatı və onun nümayəndəsi birbaşa çağrı mərkəzi müraciət edə bilərlər və həmin çağrı mərkəzi də birbaşa şuranın sədrinə həmin məsələ ilə bağlı mərcu edir və biz müvafiq addımını atırıq. Ona görə də 2016-cı ildə sevirəm ki, biz çox səmərəli fəaliyyət göstərdik. Düz müəyyən çətinliklər və müəyyən çağırışlar var, amma sizə verirəm ki, bu da normaldır.